kiçik bir ərazi var. O kadar balacadır ki, uca göylerden bakanda onun Xəzər dənizi sahilinde yerleştiğini bilmesen, adi bakışla görebilmezsin. O sanki bir nöqtədir, balaca bir nöqtə. Ama bu kiçik odlar yurdu ülkesinde özünü Azərbaycanlı adlandıran minlərlə, milyonlarla ürəklər dönür. Azərbaycanlı tek milli mensubiyyətinə göre yok. Burada şərqlə qərbin arasında müxtəlif iklimlərin bir-birinə qovuşduğu ərazilər, min illər boyu müxtəlif etiqadların, dinlərin, xalqların, millətlərin, adət-ənənələrin bir-birinə qarışdığı yerdə tek bu yere, bu insanlara has olan yeni düşünce, yeni abu-hava yaranır. Bu torpaq her bir şeye nail oldu. Bu torpaqdan hamı keçib, məqsədlərindən asılı olmayaraq lazım olanı götürüb, eyni zamanda öz ruhundan və qəlbindən də az saxlamır. Çox olaylar yaşanır. Ona göre olabilsin, ona göre çok şeyler teraziye koyulur. Yoxlanılıb, dostluq, sədaqətlilik, etibarlılıq, qonaqpərvərlik, vətənpərvərlik və digər müqəddəs və vacib amillər burada, bu torpaqda dəfələrlə sınanılıb. Gəlin bir yerdə keçmişə qaydaq. O günləri yenidən yaşayaq. Beləliklə nəhəng yer kürrəsində kiçik bir ərazi var. O qədər balacadır ki, uca göylərdən baxanda onun Xəzər dənizi sahilində yerləşdiyini bilməsən, adi baxışla görə bilməzsən. Amma bu kiçik odlar yurdu ülkəsində özünü Azərbaycanlı adlandıran müxtəlif xalqlar yaşayır.
yaşadığı şehir. O şehir bizim bütün sirlerimizi bilir. Çetin məqamlarda könlümüzü alan, sakitleştiren, aramızda mesafe varsa, bizim həsrətimizdən özünə də pay götürən, bizimle birgə darıxıb, həsrət çəkən şəhərimiz. Herkesin öz şəhəri olur. Ola bilsin sizin şəhəriniz başqa, mənim şəhərim başqadır. Ya da yox, deyəsən, sizin şəhəriniz elə mənim şəhərimdir. Ola bilsin, siz də onunla mənim kimi danışırsınız. Səni sevirəm, deyirsiniz. Bizim şəhərimiz o, saysız hesapsız sirlər şəhəri. Onun künc bucaqları qəribə möcüzələrlə doludur. Mən bu möcüzələri sevirəm. Künc bucaqları, gecələr uğuldayan qaranlığı, günorta çağı məscidin həyətindəki səssiz pıçıltıları sevirəm. Çünki məhz burada Allah mənə bu torpağa mənsub bir insan kimi dünyaya gəlməyə izin vermişdi. Arada dəniz tərəfdən gələn qatı bir duman şəhərimizi qırıyır. Mən sahil boyu gəzirəm, mən bu sahili sevirəm. Mənim sahilim hər yan qumdur, yumuşaq, isti. Mən qumdan şəhər düzəldim, mənim şəhərim. Dünənki qum isə başqa idi, yaş iti, amma o da mənimki. Arada məni qonaq adlandırırlar, başqa diyarlarda. Orada da sahili gəzirəm, oralarda da dəniz olur. Mən birinin gözəlliyinə heyran qalıram, digərinin möhtəşəmliyinə vali olurum. Amma bu dəniz, bircə bu dəniz məni cəlb edir, çağırır. Mən nefti gələn bu şəhəri sevirəm. Köynə qalanı, dar dalanlardakı məscidləri, balıq susuz boğulduğu kimi mən də şərqdən uzaq boğularam. Oralar yaxşıdır. Sadəcə orada nə qala var, nə də məscid. Mən burada nəfəs almalıyam. Çünki məhz burada Allah mənə bu torpağa mənsub bir insan kimi dünyaya gəlməyə izin vermişdi. Əgər mərhəmət göstərirsən, qoy imkan versin elə burada, doğulduğum evdə həmişəlik.